Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərinin tam mərkəzində, Təzə Bazarın yanında yerləşir. Qanuni üç otaqlı bir mənzildir. Ümumi sahəsi 110 kvadrat, tam əşyalı şəklində satılır. Qanuni üç otaqlıdır. Heydər Əliyev Prospekt yolunun 30-40 metrliyində yerləşir. 2-9 saylı məktəb Təzə Bazar tam yaxınlığında yerləşir. Mənzilimizin qonaq otağını sizə təqdim etdim. Nə görürsə bütün əşyalar qalacaq. Mənzilimizin giriş hissəsidir. Girişdən sağda belə bir şkaf yığılıb. Burada yuyunma otaqları yerləşir. Ayrı-ayrılıqdadır. Burada isə mətbəxi yerləşir. Kupçalıdır. Və bütün əşyalarla birlikdə satılır. Burada isə eyvanı, birinci eyvan yerləşir. Kombi aparatı. Qiyməti 130 min manatdan ibarətdir. Burada ikinci otaq yerləşir. Yataq otağı, uşaq yataq otağı. Buradan da eyvanla çıxışı var. Və sonuncu otaq, üçüncü otaq. Qeyd etdiyim kimi tam əşyalı satılır. Kupçalı bir mənzildir, orijinal üç otaqlıdır və Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Liftdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdikcə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bu günə bu qədər. Sağ olun.